Milli Fədailər Hərəkatının sədri Fuad Muradov Facebook hesabında şəhid analarını təhqir edən status paylaşıb. O statusunda AXCP polislər niyə şəhid anasını mitingdə sürüyür? Cavabım belədir. Şəhid anası hökumətdən pensiya alır. Şəhid anası hökumətdən ev alır. Şəhid anası yerli icra hakimiyyətindən torpaq alır. Yazılmış qanunlardan kənar müəyyən güzəştlər alır. Milli mənəvi dəyərlərimiz siyahısında başda olur. Bütün bunlardan sonra qazaqlılar demiş, şəhid anası mitinglərdə nə atdırır? Şəhid anaları və ailələri bu hakimiyyət tərəfindən sosial məsələləri qarşılanırsa, nə üzlə hökumətə qarşı şuar səsləndirir? Deməli, oğlu mərdlik, kişilik simvolu olubsa, ailə xəyanət mi etməlidir? Əsl şəhid anaları öz dəyərlərini qoruyub saxlayır və o anaların əllərindən öpürük. Miting və ya digər siyasi marginallaşmış qruplardakı qeydirmə şəhid anaları xalqa xəyanət edir, deyə o bildirib. Daha sonra Fuad Muradov video çəkiliş edərək bu statusu haqlı olaraq yazdığını dilə gətirib. Əziz və hörmətli dostlar, deməli dünənləri bir status yazmışam, hansı ki doğru hesab etdiyim bir statusdur. AXCP-nin siyasi radikal müxalifətinin qeyd etdiyi bir şuar var ki, niyə Azərbaycan polisi şəhid analarını mitinglərdə sürüyür? Sürüyür, bu söz işlədirlər. Və mən onlara kəskin və net bir cavab vermişdim ki, şəhid ailəsi hökumətdən ev alır, hökumətdən pul alır, hökumətdən sosial problemlərin həlli üçün bütün yardımları alır və sonradan mitinglərdə hökumət əleyhinə şuar səsləndirirsə, yəni bu vətənin çörəyini, bu hakimiyyətin çörəyini yiyib onun üzünə ağ olmaq kimi bir şeydir. Və mənə zənglər gəlir ki, sən atdırır niyə deyirsən? Deyirəm, mən əcəb edirəm, atdırır. Bunun ardından bir şəhid anası sosial şəbəkələrdə video paylaşaraq Fuad Muradovun bu statusuna sərt reaksiya verib. Azərbaycan vətəndaşları, Azərbaycan anaları, sizə müraciətim budur ki, bizi bugün hansısa bir şərəfsiz, hansısa bir qeyrət, atasını, anasını tanımayan Fuad Muradovlu adlı bir şəxs şəhid analarını təhqir edir. Şəhid analarına nə layiq sözlər deyil. Analar haqqında, şəhid analar haqqında lazımsız söhbətlər, söhüşlər, nələr, nələr, nələr deyil. Üzrünü buradan tut sənə deyirəm, ay Fuad, ay anası bəlli, atası bəlli olmayan Fuad, sənin atan Azərbaycan əskərini, Azərbaycan şəhidini satırdı Qazaqda, pulla satırdı. Ancaq mənim oğlum 14 yaşından vətəni qorumağa getdi. Vətən uğrunda da şəhid oldu. Sənin atan kimi alçaq bir kişinin oğlu deyildi. Qeyrətli bir kişinin oğluydu. Mənim kimi namuslu, qeyrətli bir ananın oğluydu. Sənin anan kimi şərəfsiz bir ananın oğlu deyildi. Görünür səni anan hansısa erməni generalından dünyaya gətirib. Ona görə də sən şəhid anaları haqqında belə sözlər deyirsən. Sən, mənim əlim olacaq, sənin yaxan olacaq. Mən səndən əl çəkməyəcəm. Səni dünya məhkəməsinə verəcəm. Sən ümid olma ki, mənim əlimdən qutaracaqsan, qutarmayacaqsan. Mən elə bir anayam ki, mən anayam. Sənin anan kimi şərəfsiz ana yox. Mən bir şərəfli anayam. Mən 8 evlat böyütmüşəm. Şərəfli evlatlar böyütmüşəm. Sənin kimi şərəfsiz evlat böyütməmişəm. Xalqını satan, analara, bacılara, xalq şəhidini, vətən uğrunda gedən babaların anaları haqqında nə layiq sözləri deyən oğlanların anası deyiləm. Layiqli, vətən uğrunda canını verən oğlanların anasıyam. Mən bu vətənə iki şəhid vermişəm. İki şəhid qurbanım var mənim bu torpaqlarda. Mənim haqqım var ev dağılmağa, torpaq dağılmağa, nə istəsəm dövlətdən tələb eləməyə. Sənin isə haqqın yoxdur. Çünki sənin atan vətən xainidir. Xalq xainidir. Sənin atan Azərbaycan xainidir. Azərbaycan şəhidlərini satan, erməni Azərbaycan əskərlərini tutub əsir verən alçağın alçağı olub sənin atan. İndi də deyir Qazaqda oturub, məhkəmənin qabağında satqınlıq edir. Satqın atanın satqın oğlu, alçaq oğlu. Sən mənim əlimdən qutara bilməyəcəksin. Mən sənə ömür boyu, necə deyək, torpağım üstündə məni öldürsələr varmı? Mən səndən əl çəkməyəcəm. Sənin ağlınına buna getməsin. Karantin qutarır. Qutaran kimi gör prezident aparatına necə hücum çəkirəm. Sənin o polisin varmı ha? Sənin topladığın polis. O qeyri-qanuni polislərin. Onların da vayına oturacağım. Sənin də vayına oturacağım. Gör bunu dünya məhkəməsinə, dünyaya yayacağım. Sən kimi şərəfsiz Azərbaycana layiq deyilsən. Sən
vətən xaininin xain olursan. Sən kimsən şəhid analarına deyirsən ki, nə bilim nə idarələrdə, mitinglərdə, nə bilim haralarda, nə bilim nə işlər görür. Əxlaqsız sənin anandır, bacındır. Əslin nəslin kökün evindəki xanımındır, arvadındır. Arvadın səni işə göndərir, özü nə bilim kimlərin qoltuğundadır. Yəni sən öz ailənin namusunu bilmə. Sənə xalqın şəhid anaların, şəhid ailələrin namusu qeyrəti qalmayıbdır. Onların qeyrətli ailələri var. Onların namuslu ailələri var. Sənin kimi namussuzun ümidinə qalmayıblar. Sən get öz qeyrətli namusunu deyə. Nə qalır ki, sən cibdə gəzə bilirsən? Ay, bir qeyrət. Hansı vəsaitdən almışsan o cibi? Hansı vəsaitdən almışsan o evləri, o mülkləri? Nəylə eləmişsən əldə? Xalqın malı ilə, xalqın pulu ilə. Mənim vətənimin 9 iqlimə malikdir. 12 iqlimin 9-u var. Yeraltı yerisi sərvətləri var. Mənim sərvətim var. Mən bu xalqın, devlətin xanımıyam. Bu devlətin anasıyam. Mən sənin kimilərin yox. Layiqli oğlanlar yetişdirmişəm. Layiqli qızlar yetişdirmişəm. Sənin kimi alçaq, binamız, bir şərə, vətən xaini, xalq xaini yetişdirməmişəm. Bax mənim oğluma, bax. Gör onun cəsətinə, onun cürətinə bax. Bax, Korol, mənim oğlum şərəflə öldü. Səni şərəfsiz öləsən. Anam tikələrini yığsın, parça-parça olasan. Əvvəlcə mənim kimi nəliyəsən. Mən bala deyib neçə deymişəm, iki bala deyib nəliyirəm, bu torpaqlığa verdiyim iki balanı nəliyirəm. Sənin anan, səndən qabaq sən nəliyəsən, bala deyib tikələrini yığasan, balalarını yanasan, sonra sən parça-parça olasan, anan yana, yanasan səni, səndən əl çəkməyəcəm. Səndən əl çəkməyəcəm, sən ümid olma ki, mən səndən əl çəkəcəm. Çəkən də deyiləm. Mən xalq müəllimiyəm, xalq anasıyam, Azərbaycan şəhidinin anasıyam, şərəfli bir anayam, namuslu bir anayam. Sənin anan kimi, namussuz, qeyrətsiz ana deyiləm. Mənim oğlum sənin kimi qeyrətsiz atanın oğlu deyil, qeyrətli atanın oğludur. Olar, mən qeyrətimlə, namusumla 8 bala böyütmüşəm, sənin kimi şərəfsiz böyütməmişəm. Get sən özünün, bax arxına, özünə güldünə, özünü tamamla günə.